Salam, 여러분 vaxtınız xeyir olsun, hörmətli müəllimlər, hər birinizi salamlayıram. Bu gün mən sizlər üçün M. Həkim tərciz mərkəzinin kitabından e, bərabərsizliklə mövzuna aid e, növbəti tapşırıqları izah verəcəm. 1-ci sualımıza baxaq. X < 244 olarsa, x-in ala biləcəyi ən böyük rəqəmlərin müxtəlif cüt ədəd hansıdır? yazaq bərabərsizliyimizi x < 244. 244-dən kiçik olan natural ədədlər bərabərsizliyə uydur. Ən kiçiyi 1-dir, ən böyüyü 243-dür. Rəqəmləri müxtəlif olan ən böyük cüt ədəd. Ee, variantlara baxaq. 1-bir 244 ola bilməz, 243-ə qədərdir. 238, 242 ola bilməz, rəqəmləri görsüz təkrarlanır. 243 tək ədəddir qalır A və B 240-da bu bərabərləşdirilə bilər 238-də amma ən böyük dediyi üçün həm də rəqəmləri müxtelifdə hər ikisində ən böyük dediyi üçün 240-ı götürürük. Doğru cavabımız A variantı. İkinci sual x böyükdür 975 olarsa x-in ala biləcəyi ən böyük rəqəmlərin müxtelif tək ədəd hansıdır? yazdığımız bərabərsizliyimizi. İndi bu bərabərsizliyin həllər çoxluğuna baxaq. Bu bərabərsizliyin həllər çoxluğu ən kiçik həlli 976-dan başlayır və sonsuza doğru davam edir. Sonsuz sayda həlli var. Deməli, x-in ala biləcəyi ən kiçik rəqəmləri müxtəlif tək ədəd. 976-dan başlayaraq istənilən ədəd ola bilər. İndi variantlarımıza baxaq. Baxın, 979 ola bilməz, çünki rəqəmlər təkrarlanır. E, 981 ola bilər, 983 də olur, amma 983 böyükdür. 981 ola bilər. 977 ola bilməz, çünki ikidən 7 var, təkrarlanır. 975 isə bu bərabərsizliyin həlli deyil, çünki həllər çoxluğu 976-dan başlayır. Bu da ola bilməz. Deməli, bunun həllər çoxluğu 981-dir. Çünki həm tək ədəddir, həm də rəqəmləri müxtəlifdir. 981 D variantı bizim doğru cavabımız. 3-cü sual. X <= 1234 olarsa, X-in ala biləcəyi ən böyük rəqəmləri müxtəlif cüt ədədimiz hansıdır? Hə, deməli X-in həllər çoxluğu burada 1234-dən kiçik bərabərdir. 1234-dən gəlirik Əvvəla doğru 1-ə qədər. İstənilən bütün ədəd bu bərabərsizliyin həlləci ola bilər. Amma bizə deyir ki, bərabərsizliyin ən böyük rəqəmləri müxtəlif cüt ədəd hansıdır ki, bu bərabərsizlik ödəsin? 1234 özü də bu bərabərsizliyin həllidir, həm də görsüz cüt ədəddir. Eyni zamanda rəqəmləri də müxtəlifdir. 1, 2, 3, 4 bütün rəqəmləri müxtəlifdir, həm də bu bərabərsizliyin ən böyük həllidir. Ona görə doğru cavabımız elə C variantı özü olacaq. Əgər baxırsınız bərabərsizlikə kiçikdir bərabərdir böyükdür bərabərdir işarəsi varsa həmin bərabərsizliyi verilən ədədin özünü də götürürük. Belə bərabərsizliklərə biz qeyri-ciddi bərabərsizlik deyirik. 4-cü sual. Deməli x >= 244 olarsa x-in ola biləcəyi ən kiçik cüt ədəd hansıdır? Bu dələ x-in ala biləcəyi qiymətlər çoxluğu başlayır 244-dən və sonsuzluğa doğru art-artı gedir. Elə ən kiçik qiyməti x-in 244-dür. Bizdən də soruşulur ki, ən kiçik cüt ədəd hansıdır? Elə 244 özü. Bu bərabərsizliyin hər lä çoxluğudur. A variantı doğru cavabımız. Keçər növbətə sualımıza 5 Beş, 5-ci sual. 3x + 34 < 49 olarsa, x-in ala biləcəyi ədədlərin cəmini tapın. Yazaq bərabərsizliyimizi. Buradan alınır 3x < 49-34 çıxırıq edir 15-ə. Buradan da x < 5-ə. 5-dən kiçik olan hazır ədədlərimiz var, natural ədədlər. 1, 2, 3 və 4. İndi bu ədədlərin cəmini tapsaq eləyir 10. Baxaq görək 10 var, bəli. Doğru cavabımız 10 e, C variantı. 6-cı sual. Deməli 5x + 134 <= 189 olarsa x-in ala biləcəyi tək ədədlərin cəmini tapın. Əvvəlcə bərabərsizliyimizi yazaq. sadələşdirək indi 189 - 134 burdan alınır 5x <= 189 - 134 çıxanda eləyir 55-ə burdan da x <= 55-i 5-ə bölür eləyir 11-ə indi e, bərabərsizliyin həllər çoxluğu başlayır 1 e, tək ədədləri istəyir bizdən ona görə birbaşa tək ədədləri yazaq 1 3 5 7 9 və 11. Çünki burada kiçikdən bərabərdir işarəsi var, ona görə verilmiş ədədin özündə götürürük. 11 həm də tək ədəddir. Ona görə tək ədəd kimi 11-i də götürürük. İndi bunların cəmini tapaq. 1-in -cə üstünə 3 4, 4-ün üstünə 5 9, 9-un üstünə 7 16, 16-nın üstünə 9 25, 25-in üstünə 11 36. C variantı doğru cavabımız. Keçək 7-ci sualımıza. 10x^24 > 134 olarsa, x-in ala biləcəyi ən kiçik tək ədədlərin cəmini tapın. Yazıq bərabərsizliyimizi əvvəlcə. Ya, İndi sadələşdirək. 134 sonu 134. Burda nə alınır? 10x > 110. -dan. Hər tərəfə 10-a bölsək x > 11-dən. 11-dən böyük olan e, bərabərsizliyimizin ən kiçik təkərlisi hansıdır? 13. 13 ədədidir ki, 11-dən böyükdür, rəqəmləri təkdir. E, tək rəqəmlər ədədi daha doğrusu. Bu 13-ün də rəqəmlərinin cəmini soruşur bizdən. 13 1 və 3 toplayırıq edir 4. Y e variantı doğru cavabımız. 8-ci sual. 3x + 3 vurulsun 4 >= 144. Olarsa x-in ola biləcəyi ən kiçik ədədin 5 mislini tapın. Aha. Deməli yazaq 3x + 3 vurulsun 4 >= 144-ə. Burada 3x + 3 olduğu kimi saxla Böyüdü beraber de. Burada vurulsun 4'ü bu tarafa. 144 bölünsün 4. Buradan alınır. 3x plus 3. Böyüdü beraber de. 144 4'e böyle gelir 36'ya. Onda 3x böyüdü beraber 36'dan 3 çıkır. Elir 33'e. Her tarafı da 3'e bölse x'i taparız. x, x böyüdü beraberdi. 11'de. İndi 11'den e, beraber Addetləri tapmalıyıq. Biz ən kiçik həll elə x = 11 özüdür. Çünki burada görürsüz böyükdür bərabərliyi işarəsi var. Ona görə 11-in özünü də götürürük. İndi 11-in 5 minlə nə qəd olacaq? 11-i vururuq 5-ə eləyir 55. Düzgün cavabımız D variantı. 9-cu sualımız 7 < x < 20 olarsa X-in ala biləcəyi ən böyük cüt ədədlə ən kiçik tək ədədin hasilini tapın. Yazaq 7 < X < 20. X-in ala biləcəyi ən böyük cüt ədədin ən kiçik tək ədədin hasilini tapaq. Bu bərabərsizliyin həllər çoxluğu hansı ədədlərdir? 7 ilə 20-nin arasında yerləşən ədədlərdir bu bərabərsizliyin həllər çoxluğu. 8-dən başlayır 19 daxil. 8 9 10 11 12 13 14 15 16 17 18 və 19. Bu bərabərsizliyin həllər çoxluğudur. İndi deyir ki, bu bərabərsizliyi də x-in ala biləcəyi ən böyük cüt ədəd. Ən böyük tədadımız 19-dan kiçik var, də 18-dir. Və ən kiçik tək ədəd. Ən kiçik tək ədəd 8-dən başlayır, növbəti ədədimiz 9. Ən kiçik tərə gedə 9-dur. İndi ə, ən böyük cüt ədədlə ən kiçik tək ədədin hasilini istəyir bizdən. Yazaq. Ən böyüküt ədəd 18-dir, ən kiçik tək ədəddə 9-dur. 18-in 9-un hasilini tapırıq, eləyir 162. Doğru cavabımız A variantı. Əziz müəllimlər, bununla da MHM tədris mərkəzinin kitabından növbəti video dərsimizin sonuna gəldik. Sonda kanalıma abunə olub videoları bəyənməyi unutmayın. Sağ olun, sağlamat qalın. Növbəti video dərslərdə görüşənə qədər.